Rusiyada miqrasiya qanunvericiliyi ciddi dəyişikliklərin astanasındadır. Əcnəbi vətəndaşların və vətəndaşlığı olmayan şəxslərin Rusiya ərazisinə gəlməsi və qalma şərtləri haqqında qanun layihəsi Daxili İşlər Nazirliyi tərəfindən 2021-ci ilin yayında hazırlanıb və bütün bu müddət ərzində ekspert icmaları tərəfindən intensiv müzakirə edilir. Elə son günlərdə də bu müzakirələr daha da intensivləşib, belə ki Rusiya Dövlət Dumasına miqrantlarla bağlı ardıcıl olaraq müxtəlif qanun layihələri təqdim olunur. Məsələn, ötən həftə Dövlət Dumasına təqdim olunan daha bir qanun layihəsi Rusiya vizası gələn əcnəbilər üçün giriş rüsumunun tətbiqi ilə bağlıdır. Qanun layihəsində qeyd olunur ki, Rusiya vizası səfər edə bilən bütün əcnəbilərdən ölkəyə daxil olarkən müəyyən rüsum tutulsun və gələcəkdə deportasiya olunacaqları təqdirdə xərclər bu rüsumdan ödənilsin. Sözsüz ki, bu qanun layihəsi Rusiyaya gəlmək istəyən Azərbaycan vətəndaşlarına da şamil edəcək. Çünki ölkələrimiz arasında vizasız gediş-gəliş var və qanun layihəsində qeyd olunur ki, bu rüsumun miqdarı və ödəniş qaydası Rusiya hökuməti tərəfindən müəyyən ediləcək. Əgər bu qanun layihəsi qəbul edilsə, onun məbləğinin minimal olması daha yaxşı olar. Əks halda turistlərin, eləcə də ölkə gələn miqrantların sayının azalma ehtimalı var. Çünki bu rüsum hər dəfə ölkə girişdə ödənilməli olacaq. Xarici vətəndaşlar üçün Rusiyaya giriş rüsumu müvafiq olaraq qanun pozuntusu halında deportasiya xərcləri fonunda büdcənin formalaşdırılması üçün nəzərdə tutulub. Çünki deportasiya ya miqrantın özünün, yaxud da qəbul edən tərəfin, ya da Rusiya tərəfinin hesabına edilir. Amma əksər hallarda bunun pulunu nə miqrant, nə də qəbul edən ölkə ödəyir və Rusiya tərəfi ödəməli olur. Rusiya Daxili İşlər Nazirliyinin məlumatına görə 2023-cü ildə ümumilikdə Rusiyadan 70 min əcnəbi deportasiya edilib və bunun üçün 336 milyon rubl vəsait xərclənib. İndi qanunvericilərin təşəbbüsü ilə belə məqsədlər üçün ayrıca büdcə formalaşdırıla bilər. Yeri gəlmişkən, Rusiyanın Əmək Nazirliyi də Dövlət Dumasına əmək miqrantlarının Rusiya ərazisində fəaliyyətinə dair yeni qanun layihəsi göndərib. Qanun layihəsi qəbul olunarsa, Rusiyadakı miqrantlar öz profillərinə uyğun işləmədiyi halda ölkəni tərk etməli olacaqlar. Əvvəla onu qeyd edim ki, bu qanun artıq uzun illərdir ki, məsələn, Birləşmiş Ərəb Əmirliklərində tətbiq olunur və demək olar ki, həmin qanunun analoqudur. Qanun layihəsi işçi miqrantın müəyyən bir Rusiya təşkilatına gəlməsi, orada işləməsi və məhz təşkilatın gəlir vergisinin, onunla əlaqəli hər şeyin təmin edilməsinə və ödənilməsinə cavabdeh olması ilə bağlıdır. Əgər əcnəbi vətəndaş iş yerini dəyişmək istəyirsə, o ölkəni tərk edərək yenidən giriş edib və yeni şirkətlə ilkin əmək müqaviləsi bağlayaraq işə başlamalıdır. Hazırda Rusiyanın Özbəkistan və Tacikistanla bu barədə müqavilələri var. Bəli, Azərbaycanla belə bir razılaşma yoxdur, lakin bu demək deyil ki, bu qanun layihəsi qəbul olunarsa, Rusiyada əmək fəaliyyəti ilə məşğul olmaq istəyən Azərbaycan vətəndaşlarına bu qaydalar şamil edilməyəcək. Bir sözlə, qanunun mahiyyəti ondan ibarətdir ki, əgər miqrant bir şirkətə gəlirsə, o yalnız onu dəvət etmiş şirkətdə işləyə bilər. Bundan imtina edərsə, 15 gün ərzində Rusiya ərazisini tərk etməli olacaq və yeni qaydalar Rusiyaya işləmək üçün vizasız və ya viza ilə gəlməsinə nasib olmayaraq bütün əmək miqrantlarına şamil edilir. Rusiyada daimi yaşamaq və ya vətəndaşlıq almaq istəyənlərə aid də bir xəbər var. Belə ki, Dövlət Dumasına Rusiyada vətəndaşlıq almaq üçün tələb olunan yaşayış müddətinin 5 ildən 10 ilə qədər artırılmasını nəzərdə tutan qanun layihəsi təqdim edilib. Bütün hallarda qeyd etmək yerinə düşər ki, son bir ildə Rusiyada miqrasiya uçotuna 12 milyona yaxın əmək miqrantı qeydə alınıbdır. Təkcə 2023-cü ilin birinci rübündə 1,3 milyon əcnəbi işləmək üçün Rusiyaya daxil olub. Elə ekspertlərin də fikrincə, miqrantlara aid bu kimi yeni qanunlar ölkədə miqrasiya siyasətinin sistemləşdirilməsinə xidmət edəcək. Çünki artıq Dövlət Dumasının müvafiq komitələri miqrasiya aid bir sıra qanun layihələrini də dəstəkləməyə hazırdır. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva.